Azərbaycanlı kompüter mühəndisi Teymur Hacıyev böyük bir uğura imza ataraq dünyada az sayı insana verilən bir mükafatı ölkəmizə gətirdi. O, beləcə, Azərbaycanlı gənclərin nələrin öhdəsindən gələ biləcəyini göstərmiş oldu. Teymur Hacıyev informasiya texnologiyası sahəsində əsl peşəkarlara verilən Oracle Master sertifikatını alıb. İndi hamımızı sevindirən bu uğur hekayəsini ekrana gətirdik. Oracle 10G Certified Master mükafatı. Yəqin ki, bir çoxumuzun bu mükafatın varlığından xəbəri yoxdur. Ancaq Amerikadakı Oracle şirkətinin təsis etdiyi və informasiya texnologiyaları sahəsinin Oscar adlanan bu mükafat əsl peşəkar kompüter mühəndislərinə təqdim olunur. Belə ki, dünyada çox az adamın sahib olduğu bu mükafatı Azərbaycanlı bir kompüter mühəndisi də qazanıb. Teymur Hacıyev, kompüter mühəndislərinin Oscarı sayılan bu mükafatı ölkəmizə gətirən ilk və tək Azərbaycanlıdır. Seulda, yəni 2 gündə laboratoriya imtahanı, yəni kağız üzərində ABCD deyil, sadəcə imtahan, konkret serverlərdir. Onların qarşısında sizə oran eksperti gəlir, sizə məsələ verir, siz məsələ həlləməlisiniz. MDB ölkələrində cəmi 3 nəfərdə, Türkiyədə isə yalnız 1 nəfərdə olan Oracle Master sertifikatının əldə olunması niyə bu qədər çətindir sualımıza isə Teymur Hacıyev belə cavab verdi. Uğur keçmək üçün sizin mütləq aşağısı 5 il təcrübə olmalıdır. Müxtəlif ağır sistemlərin böyük informasiya bazarı olduğu sistemlərin işləməlisiniz. Teymur Hacıyev belə bir mükafata sahib olan insanların sayının Azərbaycanda artacağını istisna etmir. Onun fikrincə, çox çalışdıqdan və təcrübəli olduqdan sonra bütün arzular reallaşır. Mütləq ciddi praktika lazımdır, yəni bu dərəcəni almaq üçün. Yəni, və çalışmaq hamı ki, problemlərlə çox qarşılaşmaq lazımdır.